Bu günlərdə kanalımıza müraciət edən Göygöl rayon sakini Eldar Həsənov Göranboy rayon icra başçısı Nizaməddin Quliyevdən şikayət edir. Eldar Həsənov bildirir ki, sabiq icra başçısı Erşan Abbasovun dönəmində, daha dəqiq desək, 31 iyul 2004-cü il tarixindən bugünə kimi Göranboy rayon inzibati ərazisinin Körçay massivində yerləşən qış otlaq sahəsinin 1355 hektar ərazisi onun icarəsində olub. Təəssüflər olsun ki, Göranboy rayonunun indiki icra başçısı Nizaməddin Quliyev bu ağsaqqal fermerlə rəqabət aparmağa başlayıb. Buna səbəb isə başçıya yaxınlığı ilə bilinən Yalçın Qarayev adlı şəxsdən Eldar Həsənovun icarəsində olan 1355 hektar sahənin ona verəcəyinə söz verib və bu məqsədlə hətta Yalçın Qarayevdən xeyli miqdarda şirinlik alması bildirilir. Material redaksiyamızı hazırlanan zaman Göranboy rayonundan gələn zəng məsələyə bir az da aydınlıq gətirdi. Redaksiyamıza zəng edən şəxs bildirdi ki, etdiyimiz çəkilişlər, yazdığımız yazılar boş yerədir. Səbəbini soruşduqda isə zəng edən şəxs Nizaməddin Quliyevin Eldar Həsənovun icarəsində olan 1355 hektar sahənin ondan alıb Yalçın Qarayev adlı şəxsə vermək məqsədi ilə sonuncudan təxminən 15-20 min manat məbləğində şirinlik aldığını bildirdi. Başına gələnlərlə bağlı daha ətraflı fermer Eldar Həsənov özü danışacaq. İbrahim oğlu, Göygöl rayon Pənahallar kənd sakiniyəm. Mən Göranboy rayonu ərazisində fermer təsərrüfatı yaratmışam, heyvandarlıqla məşğulam. Müəllim, şikayətiniz, müraciətiniz, şikayətiniz nə ilə bağlıdır, yaxud da kimdəndir? Mənim şikayətim onunla bağlıdır ki, Göranboy rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyev mənim burada yaratdığım bu şəraitə görə, tikdiyim bu yasağa görə... Neçə müddətdir tikilib bura? Bu xeyli aldığım illərdən bəri yaxın, köhnə yasaq idi, onu köymüşəm. 15 il varmı? 15 ildən biraz bəlkə az olar. Bəli. Buranı mən tikmişəm, mənim bu yasağım, bu torpağım Nizaməddin Quliyevin xoşuna gəldiyinə görə, mənim yaylaq vaxtı, yaylaq da, orada mənim yaylağım da var, heyvanlar orada sağlamaq üçün. Bura xoşuna gəldiyinə görə Nizaməddin Quliyev bunun mənim əlimdən qanunsuz olaraq alıb öz yaxın qohumu Yalçın Qarayevə vermək. Ona görə də gəlib burada qanunsuz tikili tikdirdi mənim öz ərazimdə, öz torpağımda, fermer təsərrüfatı saxlanan torpaqda bizim devlətimizin ali qanunlarına əsasən onlar qanunlar mənim tərəfimdə olduğuna görə 9 dəfə məhkəmə olunub, ali məhkəmə baxıb. İcra məmurları gəlib əmin Nizaməddin Quliyevin qohumun burada tikdirdiyi yatağı darmadağın eləyib söküb deyirlər sən qanunsuz tikibsən. Müəllim, Nizaməddin Quliyev deyirsiniz ki, sizdən prinsip aparır, sizi incidir. Yəni nə edir, nətər incidir, bax sizi nağarır ki, incidir, bu nə eləyir? Onu eləyir ki, mənim öz öhdəmdə olan torpağımı, yatağımı, yerimi icarədə 15 illik müqavilədən torpağımı qanunsuz müəyyən bahanələrlə alıb öz yaxın qohumuna vermək. Bəhanələr də sərəncam ləğvinə çalışır və məhkəmələr verir. Sərəncamın verdiyi qanunsuz sərəncamlar Ali Məhkəmə tərəfindən ləğv olunur. İqtisad Məhkəməsi tərəfindən, Apellyasiya Məhkəməsi tərəfindən onun verdiyi qanunsuz sərəncamı kim verir? Qanunsuz sərəncamı kim verir? Qanunsuz sərəncamı Nizaməddin Quliyev verir. Nizaməddin Quliyev? Nizaməddin Quliyev, o da devlətimizin ali orqanları bunu araşdırıb, görür ki, qanun mənim tərəfimdə olduğuna görə, mənim fermer təsərrüfatını saxlayıblar, onun verdiyi qərarları, sərəncamları hansını ləğv edir. Bəs sizlə söhbət zamanı bəyək dediniz ki, müəyyən şəxslərinin qəbulunda olmuşsunuz, Nizaməddin müəllim. Nizaməddin Quliyevin mənə verdiyi işgəncələrin nəticəsində bizim Ali Məhkəmənin sədri Fikrət Məmmədovun qəbulunda olmuşam. İqtisadi İnkişaf Naziri Şahin Mustafayevin qəbulunda olmuşam, Prezident aparatında olmuşam. Bu məsələlər çox Mehriban xanımın qəbulunda olmuşam, hörmətli vice-prezidentimiz Mehriban xanımın qəbulunda olmuşam. Oradan mənə köməkliklər göstərilib. Köməklər olundu mu sizə? Köməklər olunub, sağ olsunlar həmin mənim köməyimə, qanunlarımızın mənim tərəmdə olduğuna görə. Mənə köməklərin yuxarı nazirlərimizə, hörmətli Mehriban xanıma çox minnətdarlığımı bildirirəm. Mehriban xanım mənim haqlı olduğumu bilib, oradan mənim ərizəmi Ədliyyə Nazirinə göndərir. Ədliyyə Naziri bura göndərir, sonra Nizaməddin Quliyev mənim qanunlar mənim tərəfimdə olduğuna görə
dayanıb, indi təzədən bir də başlayıb ki, mənim qanunsuz öz torpağımı, öz yatağımı. Bəlim, qeyri-rəsmi formada sizə baskılar eləyirmi? Nələr eləyir? Qeyri-rəsmi formada mən onun qəbuluna getmirəm ki, mənə orada müəyyən ağır söhbətlər, sözlər olar, onun qəbuluna getmirəm mən. Ona görə mən başqa nazirlərimizin qəbuluna gedirəm, onların qəbulunda olam. Mən o mənə çox işgəncələr verir, mən azara salıb, xəstəliyə salıb. Mən yaşda alamam, mən bu yaşda deyirəm devlətimizin ərzaq proqramını yerinə yetirim. Hörmətli prezidentimizin sahibkarlar kömək siyasətini mən yerinə yetirmək istəyirəm. Həyata keçirmək istəyirəm. Mən prezidentimizdən, Mehriban xanımdan, qəbulunda olduğum nazirlərdən yenə kömək istəyirəm ki, mənə kömək eləsin, mən bu fermi təsərrüfatının inkişafı. Mən bu yeri Nazirlər Kabinetinin qərarından almışam 15 illik müqavili ilə, Torpaq Komitəsinin 15 illik şəhadətinə mən var. Nə vaxt bitir 15 il vaxtı? 15 ilin vaxtı 4-ü iyunda. İyunda. İndi mən belə deyək, sizin müraciətiniz onunla bağlı ki, artırmırlar. Mən artırmır, öz yaxın qohumuna vermək istəyir. Ona görə mən bunu qanunsuz əlimə almaq. İndiki Goranboy icra başçısı. İndiki Goranboy icra hakimiyyətinin başçısı Nizaməddin Quliyev bunu qanunsuz olaraq maniyyət törədir 15 il. Bəli. Ki öz qohumuna versin. Öz qohumuna versin. Mən də ona devlətimizi arxalanıram, devlətimizin qanunlarını arxalanıram. 15 ildir mən pul keçirmişəm, ödəmişəm. Həmən bu Yalçın Qarayevə vermək istəyir. Hə, Yalçın Qarayevə vermək istəyir. Bu neçə dəfə də məhkəmələrin qərarları var. Yalçın Qarayevin orada adı var, baxışı var. Məhkəmələrdə olmuşaq. İndi o mənə imkan vermir. Mənim yaylağımı da qeyb əlimdən alır. Qanunsuz. Yaylağın icarədarını mən götürüb verirəm. O da oran onun ərazisidir. Görünbuyurun ərazisidir. Və Görünbuyurun ərazisi. Orada o yaylaqdan onun göndərdiyi adamları Vayin köməyindən, polisin köməyindən oradan mənim öz yerimə çıxardılar. Qanunsuz girdiklərinə görə. Qansız girdiklərini. Hə, qansız girdiklərini. Opsiyon, Goranboy icra hakimiyyəti mənlə şəxsi qərəziyə girib, qanunsuz bu torpağı, bu yatağı, bu yeri məmələm alamaq. Mən devlətimizin qanunlarına arxalanıram, hörmətli prezidentimizin sahibkarlara kömək sözünü əlimdə əsas tuturam. Prezidentimizdən, bizim hörmətli prezidentimizdən, Mehriban xanımdan, nazirlərimizdən bu işə adiyyəti olan respublikamızda olan təşkilatlarda kömək istəyirəm. Mənim bu yerimi qanunsuz əlimdən alıb başqa adama verməsinlər. Mənə köməklik göstərsinlər. Mən öz yerimdə ərzaq bolluğu yaratmaq üçün heyvandarlığı saxlayayım. 2500 baş mənim burada şəxsi öhdəmdə olan qoyun və quzular var. Heyvanlar var. Buyurun. Bax, deyiriz ki, icra başçınızın yaxın qohumu Yalçın Qarayevə, yəni bura, onun üçün tikdirib də buranı, düzdürmü? Bir dənə danışın zəhmət olmasa. Goranboy rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyev öz yaxın qohumu Yalçın Qarayevə gəlib bu torpağı mənim əlimlə qanunsuz olaraq alıb ona vermək. Sizin icarənizdə, icarəmdədir. 15 illik müqaviləm var. 15 illik müqaviləni qanunsuz pozub gəlib bunu tikib, devlətimizin ali orqanlarının, ali məhkəmənin, İqtisad məhkəməsinin, Operasiya məhkəməsinin qətnamələrlə, qərarlarla bura gəlib icra məmurlar tərəfindən dağıdılıb. Qanunsuz burada tikili apardığına görə. Çünki siz haqlı olmuşsunuz da. Siz haqlı olmuşsunuz. Mən haqlı olmuşam, devlətimizin qanunları mənim sizi qoruyub. Mən İqtisad məhkəməsi, mən ali məhkəmənin sədri Fikrət Mamedovun qəbulunda olmuşam. İqtisad naziri Şahin Mustafayevin qəbulunda olmuşam. Prezident aparatında kuratorun qəbulunda olmuşam. Mehriban xanımın qəbulunda olmuşam. Mənə bu olduğum nazirlərim, hörmətli Mehriban xanımın, nazirlərimizin qanunu mənim olduğuna görə, mənə köməkliləri olduğuna görə bu yeri mənə veriblər. Ali məhkəmənin də qərarlarının hamısını baxırlar. Mehribanda Qarabağ Veteranlar Birliyinin heyvanları var. Qarabağ Veteranlar Birliyinin heyvanlarından hava xara lazım olanda gəlib aparırlar. Biz də Qarabağ Veteranlar Birliyinin heyvanlarının burada saxlanılması üçün hər dəqiqə nə imkanımız var şərait yaradacaq. Qarabağ Veteranlar Birliyinin qulluğunda həmişə olacaq. Veteranlar Birliyinin sədri kimi
biz dəfələrlə deməli biz bu yataqlarda olmuşuq, bu gördüyümüz. Burada heyvanlarımız var. Yəni Allah canı sağ olsun. Elər müəllimin bizim heyvanlarımıza bu təmannasız baxır. Biz həmən heyvanlardan deməli özümüzün Qarabağ veteranları əlillərinin hansısa bir xeyrində, şərində bu heyvanlardan götürüb istifadə edirik. Veteranlar birliyinin tədbirlərində bu heyvanlarımızdan istifadə edirik. Çünki bu heyvanları biz o məqsədlə burada saxlatdırırıq. Allah canlarını sağ eləsinlər ki, bizə təmannasız bu heyvanların saxlanmasına eksən edən bax. Burada şərait yaradıblar və təmannasız bizdən də biz Qarabağ veteranlara bunlar bu hörməti edirlər. Ona görə də biz ölkə başçısı Mehriban xanıma İlham Əliyevə müraciət edirik ki, xahiş edirik ki, bu Nizaməddin Quliyevlə Qeyranboy deməli icra başçısına göstəriş versinlər ki, biz Qarabağ veteranlarla, əlillərlə, bu fermer təsərrüfatının rəhbəri Eldar Həsanovla işləri olmasınlar. Bu biz bir Azərbaycanın gələcəyi üçün, Azərbaycanın inkişafı üçün biz bu inkişafı elətdirək. Böyük gördünüz, bayaq çəkdiniz, böyük təsərrüfatdır qardaş. 2500-dən yuxarı heyvanlar var, işləndən bu Azərbaycan, nətər deyirlər, bu Azərbaycanı çiçəkləndirməyə doğru gedir. Burada Qarabağ əlli işləyir, bizim burada bizim heyvanlara Qarabağ əlli baxır, orada içərdədir, heyvanların yanındadır, ikinci qrup Qarabağ əllidir. Yəni, bunlar burada ancaq bu məqsədlə məşğuldurlar. Burada geniş, nətər deyirlər, heyvandarlığı geniş inkişaf elətdirirlər. Bu da bizə lazımdır, Azərbaycan xalqına lazımdır. Dəfələrlə Prezidentimiz hər iclaslarında, tövsiyələrində, bütün sərəncamlarında ki, fermerlərə köməkli eləyin, sahibkarlara köməkli eləyin, onlara nə lazımdır, o şəraiti yaradın ki, onlar da bu fermer təsərrüfatını genişləndirsinlər. O demək deyil ki, Nizaməddin Quliyev gəlir, işləyən, yox, mən buranı öz qohumuma verəcəm, buranı dağıdacam, işləyən, nədir bu, qulluruqdur, nədir bu, kimdir? Mən başa çıxmıyorum, siz, Heydər Əli İlham Əliyev, bura başçı qoyub ki, gedin, insanları dinləyin, insanların problemlərinə kömək edin və sahibkarlara köməklik göstərin və fermerlərə nə lazımdır, bütün şəraitləri yarad. Belə olmazsa ki, biz şəxsən Nizaməddin Quliyevdən narazıyıq, bunun bu atdığı addımlara narazıyıq. İndi Eldar Həsənovu götürüb sərəncamını deməli ləğv elətdik ki, verir məhkəməyə ki, xahiş eləm bunu məhkəmə baxsın. Nəyə görə? Niyə böyük bir təsərrüfatdır? Olmaz ki, bunlardan yüzlərlə olsun bu təsərrüfatlar. Azərbaycan üçün xeyirdir, Azərbaycan üçün yaxşıdır.